Bəzi sinoptiklər əsrin qışının yaxınlaşdığını iddia edirlər. Qeyd edilir ki, zəifləmiş qütb burulğanı səbəbindən Almaniya və qonşu ölkələr bu qış qeyri-adi dərəcədə soyuq hava ilə üzləşə bilər. Ekspertlərin çoxu, xüsusilə bayramlardan sonra arktik soyuqların ehtimalının yüksək olduğunu qeyd edir. Kəskin soyuqlar Azərbaycan iqlimi üçün də keçərli olacaqmı? Global Info.az-a danışan Səma və Ekososial İqtisadi İnkişafa Yardım İctimai Birliyinin sədri ekoloq İradə Həsənova bildirib ki, bu il şimal qütb rayonlarının hava şəraitində qeyri-adi dəyişikliklər proqnozlaşdırılır. Artıq bəzi Avropa ölkələrinə əsrin qışı olacağı haqda xəbərdarlıqlar olunur. Bu cür soyuq hava dalğaları Azərbaycana da təsir edəcək, ancaq Avropadakı qədər kəskin olma ehtimalı nisbətən azdır. Elmi tədqiqatlar göstərir ki, zəif stratosferik vortek və ya qütb burulğanı hadisələri vaxtı şimal yarımkürəsində orta enliklərdə temperatur anomaliyaları mümkündür. Yaxın Şərq və Qafqaz bəzən şimaldan daxil olan soyuq hava kütlələrinin təsirində olur. Azərbaycana da soyuq hava kütlələrinin bəzi dalğaları artıq daxil olub. Bu haqda meteoroloqların bəyanatlarından da görünür. Ölkəmizdə Xəzər dənizinin, relyefin və coğrafi enliklərin təsiri soyuq dalğalar Avropadakı qədər dramatik olmur. Burada iqlim əsasən mülayim subtropik qurşağa daxildir. Qış normadan çox sərt keçmir. Dağlıq zonalar istisna olmaqla düzənliklərdə adətən orta dərəcədə soyuqlar olur. Ekoloq deyib ki, qlobal istiləşmə fonunda ani soyuq hadisələr iqlim sistemində dəyişkənlik göstərir. Bu isə uzun müddətli iqlim proqnozlarını çətinləşdirir. Ölkədə bu kimi dəyişkənliyə uyğunlaşma üçün su, kənd təsərrüfatı, torpaq, enerji və başqa sektorlar üçün strategiyalar vacibdir. Dağlıq bölgələrdə qar örtüyünün artması, çovğun və buzlanma təhlükələri ola bilər. Ümumiyyətlə, aparılan müşahidələrə görə bu qış dünya və region səviyyəsində anormal hava hadisələri üçün əlverişli görünür. Ancaq Azərbaycana təsirin əsrin qışı kimi dramatik olacağı ehtimalı azdır. Əsasən, orta soyuq dalğalar, bəzi ekstremal günlər və lokal təsirlər mümkündür. Ölkəmizdə, xüsusən də qış aylarında havanın normadan soyuq və qarlı keçəcəyi, fevral ayında daha şiddətli şaxtaların dağlıq rayonlarda təxminən -13 dərəcə Selsi, -25 dərəcə Selsi. Bakıda isə 5-8 dərəcə Selsi olacağı gözlənilir. Yolların buz bağlaması mümkündür, lakin mövsümün əvvəlində qış soyuq və yağışlı olacaq.